Hayat devam edir, böyle hayat dayanmır. İnsan belli bir müddette dünyaya gelir ve köçür. Ancak bütünlükte hayat devam edir. Ben hemşe bunu deviz gibi istifade etmişim. Bile bir rivayet var. Der ki Süleyman Peygamber'in parmağında bir yüzüğü vardı. Çok sevinende de o yüzüğe bakırdı. Kederlenende de o yüzüğe bakırdı ve özünü çok yakışı hissedirdi. Ve herkes için de maraqlı olub ki, burada ne yazdı ki, adam sevinende de bakır, özünü belə deyə nizama salır, kederlenende de bakır, özünü belə deyək, nizama salır. Orada belə bir söz yazılmışdı, bu da keçib gedər. Yəni sevincdirsə keçib gedər, kədərdirsə keçib gedər. Və bu insana biraz da mənəvi rahatlıq verir. Yəni də deyirəm, insan Allahın yaratmış olduğu ən ali varlıqdır. Və bizim proses və hadisələrə yanaşmamız bizim taleyimizi müəyyən edir. Ona görə də həyat davam edir. Çalışmaq lazımdır ki, bizə verilmiş olan ömrü doyunca yaşayaq.